Salam əziz izləyicilər, yenə video izahla qarşınızdayım. Yenə növbəti hədəf kurslarına aid olan qeyri-üzvü birləşmələrin mühüm siniflərinə aid sınaq izahını sizinlə paylaşacağım. Sualların izahına başlayaq. Birinci sualla başlayaq. Duz əmələ gətirməyən oksidi müəyyən edin deyir. Duz əmələ gətirməyən oksidlər, deməli 4 dənə oksidimiz var. NO, N2O, CO, bir də silisium 2 oksid. Bu 4 oksid duz əmələ gətirməyən oksiddir. Yəni, əsasi oksidlərlə əsaslar, turşular reaksiyaya daxil olmurlar. Bir dənə istisna hal var ki, CO-dur, yəni dəm qazı. Dəm qazı istisna hal kimi natrium hidroksidlə reaksiyaya girəcək. Amma bunlar duz əmələ gətirməyən oksidlər sayılırlar. Cavab da Y variantı eləyir. Keçirik ikinci sualımıza. Hansı oksid doğru adlandırılmayıb? Oksidləri adlandırarkən onların sabit valentli, metalların sabit valentli olub olmamasına baxırıq. Yəni, onları əmələ gətirən elementlərin sabit valentli olub olmamasına baxacaq. Kalium sabit valentlidir və 1 valentli olur. Sabit valentli oksidləri adlandırarkən metalın adını və oksid sözünü demək kifayətdir. Deməli, kaliumda sabit valentli olduğuna görə kalium oksid düzdür. A variantı getdi. Alüminium 3 valentlidir və sabit valentlidir. Ona görə də alüminium oksid deyilməli idi. Cavabımız B variantı eləyir. Üçüncü sualımıza baxaq. Oksigensiz turşunu müəyyən edin. Burada 2 dənə cavab var. 2 dənə variantımız doğrudur. Xlorid turşusu, axırı idlə bitənlər oksigensiz turşu sayılırlar. H xlordur. Ortofosfat turşusu H3PO4-dür. Bromid turşusu H bromdur. Axırı idlə bitənlər oksigensiz, axırı at və itlə bitənlərsə oksigenli turşulara aiddir. Nitrat turşusu HNO3-dür və sulfat turşusu da H2SO4-dür. Cavabımız A da və A ilə C variantıdır. Yəni, burada 2 dənə variant var. Deməli, 4-cü sualda reaksiya nəticəsində alınan duzun tipini müəyyən edin. Ortofosfat turşusu özü 3 əsaslı turşudur. 3 dənə hidrogeni var. Kalsium hidroksiddir. Deməli, 2 turşulu əsasdır. Burada 2 dənə OH var. Ortofosfatın 2 dənə hidrogeni ilə kalsium hidroksidin 2 dənə OH-ı birləşir, 2 dənə su əmələ gətirir. Və görürəm ki, buradan ortofosfatdan 2 dənə hidrogen getdi, 2 dənə OH-la birləşdi, 2 dənə su əmələ gətirdi və bir dənə hidrogen qaldı. Duzumuzun tipi də belə olacaq. Kalsium HPO4. Bu da tərkibində əgər metal, hidrogen və turşu qalığından təşkil olunubsa, bu turş duz sayılır. Cavabımız B variantı eləyir. Keçirəm növbəti sualımıza. Hansı əsasın 1 molunun tam neytrallaşmasına daha çox miqdarda xlorid turşusu sərf edilir? Xlorid turşusu H-xlor yazılır və 1 əsaslı turşudur. 1 əsaslı turşunun tam neytrallaşmasına daha çox miqdarda xlorid turşusu sərf edilir deyilirsə, kalsium hidroksid 2 turşulu əsasdır. 2 turşulu əsas olduğuna görə də deməli 2 mol buna xlorid turşusu sərf ediləcək. Kalium hidroksid 1 turşulu əsas olduğuna görə buna, yəni xlorid turşusu ilə 1-1 nisbətini reaksiyaya girəcək. Alüminium hidroksid isə 3 dənə OH olduğuna görə 3 mol xlorid turşusunun reaksiyaya tam neytrallaşmasına 3 mol xlorid turşusu sərf ediləcək. Cavabımız elə C variantı eləyir. 6-cı sualımıza baxırıq. Amfoter oksidi müəyyən edin. Deməli, amfoter elementlərimiz berilliyumdur, sinkdir və alüminium. Bu 3 dənə element, həmçinin də dəmirin 3 valentli oksidi. Bunlar deməli nə sayılırlar? Amfoter oksidlər sayılırlar. İndi buradan dəmir 2 oksidi götürülür. Cavabımız elə C variantı eləyir. Dəmirin 2 valentli oksidi əsasi oksiddir. Dəmirin 3 valentli oksidi amfoter oksiddir. Burada da bizim cavabımız C variantı eləyir. Baxırıq 7-ci sualımıza. 7-ci sualda bu oksidlər haqqında oxşar əlamətlər Venn diaqramında qeyd etmək lazımdır. Baxaq. Duz əmələ gətirən oksiddir. İkisi də duz əmələ gətirən oksiddir. Ortaya gedir. Su ilə reaksiyaya daxil olur. Deməli, amfoter oksidlər su ilə reaksiyaya daxil olunur, amma əsasi oksidlər su ilə reaksiyaya daxil olurlar və əsas əmələ gətirirlər. Əsasın parçalanmasından almaq olar B variantı. Deməli, B variantı birinci, yəni sink oksidə etdi. Sink oksid, deməli, amfoter oksid olduğuna görə onlar da suda həll olmayan əsasların, yəni sink hidroksidin
parçalanmasından alınır. Qələvilər, yəni suda həll olan əsaslar parçalanmırlar. Bunu yadda saxlayın. Əsasların parçalanmasından aid C variantı yazmalıyam, B variantı yazmışam. Həm turşular da həm əsaslarla qarşılıqlı təsirdə olursa, deməli, amfitar oksidlər ikili xassiyyət daşıyırlar. Turşularla özünü əsas kimi, əsaslarla özünü turşu kimi aparacaqlar. Cavabımız da eləyəcək C variantı. Növbəti sualımızın izahına baxaq. Bir turşulu əsasdır. Kalium OH-ın reaksiyasını bura qeyd edim. Kalium OH, 2 dənə kalium OH, bura 2 yazay. Buradan 2 əsaslı turşu dediyinə görə də 2 dənə hidrogeni var və turşu qalığını X kimi götürürəm. Reaksiyanı yazıram. Alınacaq buradan kalium 2X plus 2 dənə su. Deməli, 28 qram reaksiyamızı yazaq. 28 qramdan 39,5 qram duz alınır, normal duz. 112 qram kalium OH, çünki kalium OH-ın 1 molu 56 qramdır, 2 mol reaksiyaya girdiyinə görə 112 qram bilir. 112 qramdan da baxıram, 158 eləyir. 158 tapdıq. Duzun kütləsi 158-dir. Buradan da görürəm ki, kalium 2 nə qədər eləyir? 78. 78 plus X bərabərdir 158-ə. Buradan da X-in kütləsinin tapıram 80 olduğunu. Və bizim turşunun kütləsini istəyir. Turşunun kütləsi də H2X olduğuna görə X 80-dirsə, 2 dənə hidrogen kütləsini toplayırıq. Ümumi nə qədər eləyir? 82. Cavabımız da B variantı eləyir. Deməli, bu hissəni silək. Hansı turşular turş düzəmədə gətirmir? Yadda saxlayın. Bir əsaslı turşular turş düzəmədə gətirməyərlər. Sulfat turşusu 2 əsaslıdır, turş düzəmədə gətirir. Ortofosfat turşusu 3 əsaslıdır, turş düzəmədə gətirir. Metafosfat turşusu 1 əsaslıdır, deməli, turş düzəmədə gətirməyəcək. H3 hipofosfit turşusu, yəni H3PO2 də bir əsaslı turşu olduğunu istisnaydı bu. Bunlar da turş düzəmədə gətirməyəcək. Cavabımız da B variantı elədi. 10-cu sualda turş duzu göstərin. 10-cu sualda turş duzu göstərin. İndi baxaq. Y variantı gedir, C variantı gedir. Normal duzlardır bunlar. İstisnalarımız hansılardır? H3PO2, H3PO3-dür. Deməli, H3PO2 bir əsaslıydı. H3PO3 də 2 əsaslıydı. Yəni, H3PO2-də bunun formulunu, yəni quruluş formulunu yazaq. Deməli, HOP, yəni bunun quruluş formulu belədir. Əsaslığı hidrogenin oksigenlə birləşməsinə müəyyən edə bilirik və buradan görürük ki, bir dənə hidrogen oksigenlə birləşib və ondan sonra fosforla birləşib. Digər hidrogenlər isə fosfora birbaşa birləşmişdir. Birbaşa birləşdiyinə görə biz bunu əsaslıq saya bilməyəcəyik. Ona görə də istisna kimi H3PO2 deməli 3 əsaslı yox, 1 əsaslı turşu sayılır. İndi baxayıq buradan. Natrium H2PO2. Bu normal duzdur. Normal duz nəyə görə? Çünki buradan H3PO3-dən bir dənə hidrogen çıxıb 2 dənə hidrogen qaldığına görə H2PO3-ün harada görürsünüz natriumla. Deməli bu normal duzdur. A variantı getdi. H2PO3. İndi biz H2, yəni H3PO3-ün formulunu yazaq. Dedi ki, H3PO3 də nə idi? 2 əsaslı turşu idi. Bunu görürük, bu oksigendir. Baxıram ki, buradan 2 dənə hidrogen oksigenlə birləşdikdən sonra bir dəfəlik fosfora birləşib, amma bir hidrogen isə birbaşa fosforla birləşmişdir. Deməli, bu birbaşa fosforla birləşən hidrogen əsaslığı müəyyən etmir. 2 dənə hidrogen oksigenlə birləşib, sonra fosfora birləşdiyinə görə əsaslığı bunlar müəyyən edirlər. Ona görə də deməli, H3PO3 nədir? 2 əsaslı turşudur. 2 əsaslı turşu olduğuna görə görürük ki, burada H2PO3-dür. Bir dənə hidrogen çıxıb, bunlardan bir dənəsi çıxıb, bir dənəsi qalıb. Deməli, biz nə saya bilərik? Bunu turşu saya bilərik. Cavabımız da eləyir B variantı. Keçək növbəti suala. Suda həll olan əsasları müəyyən edin. Burada ardıcıllıqda səhvlər var. Suda həll olan əsaslar aktiv metalların, qələvi və qələvi torpaq metalların əmələ gətirdiyi hidroksidlərdir. Cavabımız eləyəcək 2 və 3. Keçək növbəti sualımıza. 12-ci sual. Uyğunluğu müəyyən edin.
Turş duzunun əmələ gəlməsinə. Turş duzda deməli metal var, hidrogen və turşu qalığından təşkil olunub. Normal duz metal və turşu qalığından təşkil olunub. Əsas duz da metal, hidroksi OH və turşu qalığından təşkil olunmuşdur. B variantı normal duzdur. Çünki OH ilə H-ların sayı bir-birinə bərabərdir. 2-yə B edir. A variantına baxaq. A variantına baxmadı. 2 dənə hidrogen var turşuda. Əsasda 3 dənə OH var. 3 dənə OH-dan ikisi hidrogen ilə birləşir. 2 mol su əmələ gətirir. Bir dənəsi qaldığına görə burada nə olur? Əsasi duz sayılacaqdır. Yəni 3-ə A gedir. Bunu silim. 3-ə A getdi. C variantına baxıram. 2 dənə OH var. Ortofosfat turşusunda da nə qədər var? 3 dənəsi var və 6 dənə götürürük buradan. Buradan da nə alınacaq? Dihidroduz alındığına görə, yəni turş duz alınacaq. C variantı bura getdi. D variantında bir dənə OH var, 2 dənə hidrogen var. OH-lardan bir dənə OH olduğuna görə bir dənə hidrogen ilə birləşir, 1 mol su əmələ gətirir və bir dənə hidrogen qaldığına görə turş duz əmələ gələcək buradan. D bura getdi. E variantında isə 2 dənə OH var, 2 dənə də hidrogen var, bir-birlərlə birləşirlər, 2 mol su əmələ gətirirlər və burada OH və hidrogen qalmadığına görə normal duz əmələ gələcəkdir. E variantı da ikincisinə getdi. Deməli, situasiyalara baxaq. Situasiyamızda verilənlərə baxaq nədir? Müəllim şagirdlərə yeni mövzunu izah edərkən oksidlərə aid olan X maddəsini şəkildəki kimi suya əlavə etdi. Alınmış məhlula lakmus əlavə etdikdə məhlul göy rəngə boyanır. Deməli, X maddəsi nədir? Oksiddir. Bilmirik hansı oksid. Amma bu oksid suya salındıqda məhlul göy rəngə boyayır. Deməli, bu oksid əsasən əsasi oksiddir. Əsasi oksid olduğuna görə su ilə reaksiyaya girir və əsaslar demişik ki, məhlulu göy rəngə boyayırdı. Turşularsa məhlulu qırmızı rəngə boyayırdı. X-in su ilə reaksiyasına alınan maddə hansı sinifə aiddir? Alınan maddə əsaslar sinifinə aiddir. Deməli, əsas yazayıq burada. X-in adi şəraitdə aqreqat halı. Oksidlərdə deməli, metalların yadda saxlayın, metalların əmələ gətirdiyi əsas, yəni əksər oksidlər aqreqat halları bərk halda olduğundan X də adi şəraitdə hansı haldadır? Bərk haldadır. Əgər oksidin formulu R2O olarsa, deməli bu qələvi metaldır. Deməli, bunun 1 molu oksidin su ilə reaksiyasını yazırıq. Baxaq, reaksiyadan nə alınır? ROH alınacaq. Oksidlərin də su ilə reaksiyasından hidrogen əmələ gəlmirdi. Bunu yadda saxlayaq və bunu əmsallaşdıraq. Əmsallaşdırma bitdi. Əgər oksidin formulu R2 olarsa 1 mol oksidin su ilə reaksiyasından neçə mol məhsul alınacaq? 2 mol məhsul alınacaq. Cavabımız da 2 eləyəcək. Suallar bu qədər idi. Növbəti videolarda görüşmək ümidi ilə hələlik.